Değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. Regionda dünyada cereyan proseslere dikkat çekeceği Azerbaycan'ın həllini gözleyen kifayet kadar meseleleri var. Elə Qarabağ meselesi, Cənub meselesi, Güney Azerbaycan meselesi, elə daxildə sosial meselelerin həlli özünü gündəmdə saxlayır. Qonaqlarımız Aydınlar Partiyasının sədri Qulam Hüseyin bəy Əlibəyli və Yeni Yol Partiyasının sədri Ramil bəy Hüseynovdur. Hoş gördük, hoş gəlmişsiniz. İstərdim Cənubdan başlayaq, Güneydən başlayaq söhbətimizə. Baxaq görək nələr baş verir və Cənub qonşumuzdan Azərbaycana yönələn belə deyək, təhdidlər mi, münasibət mi, nəyə yönəlikdir və bugün vəziyyət nədir? Və bu kontekstdə, bu fonda, bugün Azərbaycan daxilində belə biz Dövlət Təhlükəsizlik Xidmətinin apardığı əməliyyatlarda kimlərinsə həbs olunduğunu, xəyanətdə ittiham olunaraq həbs olunduğunu da müşahidə edirik. Bu vəziyyətə bir nəzər salaq ki, Azərbaycana xarici təsirlər hansı həddədir, nə baş verir? Qulam Hüseyin müəllim, buyurun, sizdən başlayaq. Azərbaycana xarici təsirlər getdikcə artmaqdadır. Aha. Və güclü şəkildə davam eləməkdədir. Bir tərəfdən Avropa ölkələrinin, xüsusən Fransanın, Amerika Birləşmiş Ştatlarının, digər tərəfdən Rusiyanın, üçüncü tərəfdən isə İranın təhdidləri, təzyiqləri Azərbaycana getdikcə güclənməkdədir. Bunun bir sıra müxtəlif səbəbləri var, müxtəlif amilləri var. Mən xüsusən axırıncı sualın kontekstində axırıncı belə deyək ki, ölkədən başlayardım, İranla başlayardım. İranın Azərbaycana münasibəti heç vaxt bir mənalı olmayıb. İstər Azərbaycan, İran belə deyək, adlanan ərazilərdə vaxtı ilə Türk dövlətlərinin olması, Azərbaycan mənşəli özdə Türk dövlətlərinin olmasını nəzərə alsaq. İran bir dövlət kimi faktik uzun müddət mövcud olmayıb. Orada Türk xanədanları olub. Axırıncı Türk xanədanı Qacar xanədanları idi və Fransanın köməyi ilə Qacar xanədanları devrildi və nə qədər qərib olsa da yenə də Türklərin əli ilə devrildi və əslində o Pəhləvi belə deyək ki, adı, familiyası sonradan Türk mənşəli bir şəxsə verildi ki, o bəli, mənşəli bir şəxsə verildi və 1931-ci ildə belə deyək ki, İran bir dövlət kimi formalaşdı. O vaxta qədər İran adında bir dövlət olmayıb, ərazi olub, müəyyən ərazi olub əslində vaxtı ilə. Neyse, ondan sonra da Azərbaycanla bağlı daimi problemləri olub. Çünki Azərbaycanı bir ərazi kimi, bir dövlət kimi qəbul eləmək istəmirlər. İran, məsələn, Cənubi Azərbaycan artıq sonuncu dəfə, 2014-cü ildə İran rəsmiləri etiraf elədilər ki, onların ərazisində 40 milyondan çox Azərbaycan mənşəli insanlar yaşayır, yəni Azərbaycan türkləri yaşayırlar. Və İran zaman-zaman onları, belə deyək ki, dağıtmağa çalışıb. Azərbaycan adlarını, o əvvəlcə gedirdi Azərbaycan xoşlandıqları, onları ləğv elədi, başqa adlar verildi, indi baş müxtəlif adlar verildi. Sonra onlar da bölündü bir neçə yerə, Fars əyalətləri arasında təxminən bölündü ki, itib geçsin. Bu, Azərbaycana bütövlükdə İranın münasibətini göstərir və Azərbaycan ikinci dəfə dövlət müstəqilliyini bərpa etdikdən sonra da İranın Azərbaycana münasibəti, mən deyərdim ki, bir mənalı olmayıb, heç baxdım. İran daimi belə deyək, üzdə Azərbaycana xoş münasibət bəslədiyini bildirsə də, daim əslində Azərbaycana qarşı olan qüvvələrin yanında olub. İstər Azərbaycan ərazilərinin 90-cı illərin əvvəllərində, ötən əsrin 90-cı illərində işğal olunması zamanı İran işğalçıya dəstək verib, Azərbaycana demək olar ki, heç bir yardım göstərməyib. Və Azərbaycanın, məsələn, məşhur Şuşa şəhəri o zaman işğal olundu ki, onda Azərbaycan ərazilərləri İrana səfərdə idilər, İranda səfərdə idilər. 30 il ərzində də İran-Azərbaycan işğal olunmuş ərazilərində o dağıntıların törədilməsində, şəhərlərin viran qoyulmasında, sökülüb aparılmasında, Azərbaycan sərbətlərinin dağıdılmasında iştirak edib. Və İran əslində uzun müddət İran rəsmiləri Azərbaycan ərazisindən, daha doğrusu işğal olunmuş ərazi Azərbaycan ərazisindən narkotik vasitələrin tranziti kimi istifadə etməyə çalışırlar. Bu bütünlükdə aydın hamının gözünün qabağındadır. Bu Azərbaycan yalnız ki, müharibə başlayandan sonra da vətən müharibəsi başlayandan sonra da İrandan biz nə hərbi, nə siyasi belə deyək ki, bir sözlə dəstək görmədik. Əslində əksinə İran
Azərbaycan belə deyək ki, ermənilərə silah göndərməklə, sursat göndərməklə, hətta bir dəfə Azərbaycan ərazisinə keçməklə, ordu sıralarına keçməklə, ordu hissələrinin Azərbaycan ərazisinə keçməsi ilə bu məsələyə münasibətini bildirdi. Yalnız Azərbaycan təxmini belə deyək ki, ərazilərini işğalı, işğaldan azad edəndən sonra İran rəsmiləri Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiklərini bildirdilər. Amma ondan sonrakı dövrdə də yenə də Ermənistanı müdafiə edirlər və bu gün də Ermənistanı Ermənistanla özlərini qardaş hesab edirlər. İran rəsmilərində belə bir fikirləri var ki, Ermənistan bizim qardaşımızdır. Bəli, baxmayaraq ki, Ermənistanın belə deyək ki, ən azı heç olmasa dini nöqteyi nəzərindən belə deyək ki, Azərbaycanla qardaş olmalıdır, amma Ermənistanla ilə qardaş olub. Yəni təcavüzkarlə qardaş olub. Bu gün də təcavüzkarı müdafiə edir. Ona görə vaxtaşırı olaraq Azərbaycan sərhədlərində qarışıqlıq törədilməsində, Azərbaycana təzyiq göstərilməsində İran maraqlıdır və bu davam edir. Hələ müharibədən əvvəl Azərbaycan əraziləri işğal olunmamışdan əvvəl bir neçə il əvvəl İran belə deyək ki, təyyarələri, hərbi təyyarələri Azərbaycanın ərazi bütövlüyünü pozmuşdular. Düzdür, o dövrdə dövlət başçıları Heydər Rəhmətli, Heydər Əliyev idi. Müəyyən qədər təmkin göstərdi. Amma mən səhv edirəm ki, həmin dövrdə Azərbaycan ərazi bütövlüyünü pozan təyyarələr dərhal yerindəcə məhv edilməli idi. Bu qayda belədir əslində. Bəli, Qulam Hüseyn müəllim, siz gözəl qeyd elədiniz. Ümumiyyətlə Güney Azərbaycan deyirik. Orada Azərbaycan sözünün işlənməsinə belə icazə verilmir. Orada türklər deyirlər. Türk sözü daha çox işlənir. Çünki Azərbaycan sözü işlənməli, işləməməlidir. Azərbaycan sözü itməlidir. O da bir bəli, qorxular. Mən istəyirəm Rabi bəy davam eləsin bu mövzuya. Bir qədər Qulam Hüseyn müəllim toxundu biraz tarixinə. Bəli, tarix nöqteyi nəzərindən yanaşdı və ən təhlükəli məqamlar nədir? Həmin o güclərin qonşu, yəni öz mənfur niyyətlərini yerinə yetirmək istəyən, irəli sürmək istəyən qonşu dövlətlərin məhz hansısa belə deyək nümayəndələri, kəşfiyyat tərəfli insanları kəşfiyyatçı kimi göndərib Azərbaycanın daxilinə salma və bir parçalama ideyası güdmək. Mən istəyərdim bu məqama toxunasınız ki, indi hazırda vəziyyət bu istiqamət nədir? Yəni, cənubdan gələn təsirləri əgər deyiriksə, buyurun. Təşəkkür edirəm. Əslində, Qulam Hüseyn bəy doğru, Təbriz şəhəri bizim tarixi nöqtəyi nəzərdən 6-7 siz də cənublusuz bildiyinizə görə 6-7 Türk dövlətinin paytaxtı olubdu. Səfərnamə səndə tarixdən bunu sənə yaxşı bilir. Və orada Türk dövlətləri olub. İndi məsələ nədən ibarət? Bu siyasi tərəf ondan ibarət ki, heç bir Qulamsin mövzuda toxunda məsələ heç vaxtı Cənubi Azərbaycan İran dövləti Azərbaycana qarşı münasibəti xoş olmayıb. Həmişə ikiyüzlü, riyakar, arxasında duran siyasət bu olub. Sadəcə olaraq üzdə müəyyən addımlar atıb ki, güya biz müsəlman ölkələri, qardaş qonşu ölkələri və biz Azərbaycan tərəfi də uzun müddət bu siyasəti, bu balansı qoruyub saxlayıb ki, ola bilər ki, bunların siyasətində həqiqətən də səmimi şəkildə bir dönüş yaranacaq. Dəyişiklik olsun. Yəni ki, biz bunu uzun müddət, uzun bir zamanda biz bunu gözlədik, amma biz bunu bir neçə dəfə demişik, yadınıza gəlirsən bu vətən müharibəsində ölkə başçısı getdi, işğaldan azad olmuş torpaqlarımıza deməli səfər edəndə orada Xudafərin körpüsünü göstərdi və orada mesaj verdi ki, bu dostluq, qardaşlıq körpüsüdür. Yəni ki, bunu da qanmadılarsa, bu cür mesajlar çox olur, bunu da qanmadılarsa, buna da bir o jestlə də cavab verməyi bacarmadılarsa, deməli, bunların xislətində bu riyakarlıq, bunların din pərdəsi altında apardığı bu siyasət, dini ekstremist siyasətləri təbii ki, bu bizi düşündürməlidir və biz də bu öz mövqeyimizi burada konkret şəkildə qoymalıyıq. Məsələn, bizi günahlandırırlar ki, İsraillə yaxınlaşdırılacaq. Amma əslən qədər bu istər deməli, Heydər Əliyevin dövründə, rəhmət Heydər Əliyevin dövründə, istər indiki dövrdə zaman-zaman İranla bağlı məsələlərdə bir ehtiyatlılıq biz sərgiləmişik. Bu ehtiyatlılıq olub biz tərəfdən. Amma İran tərəfi həmişə yadınıza gəlirsə bizə qarşı biz İran güclü dövlətdir, onlar çox güclü dövlətlər, biz onlara qarşı heç bir addım ata bilmərik. Və zamanında da Qulam Hüseyn bəy çox gözəl toxundu. Bir neçə dəfə bizim sərhədimiz pozuldu və onlara bir təpki göstərməyib. Onlar da elə bilirlər ki, biz güclü dövlətdir, bizdən Azərbaycan qorxur. Amma Azərbaycan özünün siyasəti nəticəsində, apardığı siyasəti nəticəsində, diplomatik nəticəsində bu günləri regionda həll edici, belə deyək, regionda güclü, qüdrətli həll edici bir ölkəyə
söz sahibi olan bir ölkəyə çevirdi bu illər ərzində. Deməli, bunu bacardıq biz. Və bu günləri təbii ki, o İranı narahat etməyə bilməz. Cənubi Azərbaycanlar məsələsində, baxın, orada traktor komandası var da, birisi, orada bir neçə dəfə onlar meydanda çıxıb, Azərbaycan haqqında biz video çəkilərimiz paylaş, görmüşük. Bəli, bəli, görmüşük. Baxın, bu deməli, Azərbaycan həqiqətən, onlar istəsələr də belə, Azərbaycan sözünü heç təfəkkürdən silə bilməzdir. Bəli, bu torpaqlar Azərbaycan torpaqları olub və orada bir neçə dəfə Təbriz şəhəri və digər şəhərlər orada Türk dövlətlərinin paytaxtı olub. Orada Şeyx Səfinin birisi neçənci ildə olub məqbərəsi orada var. O məqbərədə düz o tarixi kitabları sonra ruslar gəldilər, qarət edərlər, apardılar. Amma o məsələlər hamısı göstərir ki, deməli bizim ruslar niyə gedib aparırlar orada? Həqiqətən də Azərbaycana qarşı bu bir təxribatdır da. Azərbaycana qarşı, çünki Azərbaycanın tarixini məhv etmək, o kökün məhv etmək, insanların yaddaşından silmək, amma bu mümkündür. Siz orada məhv edəcəksiniz, digər tarixi mənbələr var, o tarixi mənbələrdə istinad edilir. Biz həqiqətən də görürük ki, bu torpaqlar Azərbaycan torpaqları olub və onların narahatçılığı, əgərləri İran tərəfi bu günləri hesab edirsə ki, biz Azərbaycan olaraq İran tərəfindən çəkinməliyik və ya da hansısa bir çəkəcəyimiz olur, bizim heç bir çəkəcəyimiz yoxdur. Çünki orada 40 milyona yaxın azərbaycanlılar var. O azərbaycanlılar təbii ki, İran üçün əgər İran onlar bu günləri İran onlara real təhlükə özü üçün görməsəydi, İran hansısa bir real addımlar atmağı da bəlkə də risk eləyərdi, addımlar da atardı. Amma bu günləri 40 milyon xalq orada İran üçün real bir təhlükə və İran bu oddan heç vaxtı oynamağa cürət etməməlidir. Aha, bir qədər əvvəl dedim bu cəsus şəbəkəsi, xarici təsirlər, qulam Hüseyin müəllim fikirlərini dedi, qismən münasibət bildirdi. İran da ona ümid eləyir ki, ona arxeyindir ki, mənim də orada nə qədər şəbəkəm var, orada da yayılmışıq. Buyurun. Üzr istəyirəm, mən bu məsələyə mən bir münasibət bildirəm. Məsələn, onda əslində daxilimizə gələb görək nələr baş verir bizə. Deməli, qulam Hüseyin müəllim təhsilində bu məsələlər olub. Sadəcə onlar məsələləri ictimailəşdirilmir. Bizim ölkə tərəfindən, dövlət tərəfindən ictimailəşdirilmir. Yenə də deyirəm, o münasibətlərin qorunub saxlanmasına görə. Amma zaman-zaman İran tərəfindən xarici təsirlər olub və bu cür təxribatçı məsələlər olub. Bir dəfə səfirimiz olub, İsrail səfiri ilə bağlı bir məsələ var idi. O vaxt o ictimailəşdi. Amma belə məsələlər, bu tip məsələlər çox olub, amma ictimailəşib. Niyə? Münasibətlərin qorunub saxlanması üçün. Amma biz bilmişik ki, təbii ki, İran tərəfi bu cür addımlar atmaq və onun arxasında ki, mənim orada adamlarım var. Siz mənə qarşı hansısa bir addım atanda mən o adamları qaldırım. Amma bu günləri təbii ki, bizim dövlət qurumlarımız, hüquq-mühafizə orqanlarımız çevik şəkildə operativ olaraq bu əməliyyatların aparılmasını təbii ki, alqışlayırıq, biz təqdirə layiqdir və bu əməliyyatlar bundan sonra da davam etməlidir. Bu ölkəyə qarşı, bu ölkənin, o üzr istəyirəm, ayağa batan tikanını da, çınqılını da, daşını da sevməyən insanın bu ölkədə yaşamağa haqqı yoxdur. Bəli. Bu ölkədə yaşanmalı. Vətəni sevmək birinci imandan gəlir. Bu bir, ikincisi də ki, vətəni sevmək bizim müsəlmanıqsa, Quranımız da bizə vətəni sevmək haqqında tövsiyələri var. Bu bir, ikincisi də ki, hər bir vicdanlı vətəndaş vətənini sevməlidir. Və bu cür müəyyən insanlar var, İrana, bizim İrana qarşı olan mövqeyimizdən başqa cür yozmaq istəyirlər. Yəni ki, bu, o insanların özünü manqurtlaşıblar onlar, təfəkkürləri artıq onların görürlərini zəhərlənib. Mən onlar bizim vətəndaşlarımızla, amma biz onlara izah eləməliyik ki, bizim mövqeyimiz İran xalqına qarşı deyil. Bəli. Bizim mövqeyimiz o Molla rejiminin siyasətinə qarşıdır. Yəni ki, bu cür İslam deyirsənsə özvə, 30 il ərzində məscidlərdə gedib sizin bu necə dözdünüz buna məscidlərdə donuz saxlamanın ermənilərə siz onlara heç bir özləri görüblər. Həmişə də orada səfər edirlər, qalmışın belə dedi ki, oradan bütün Azərbaycan sərvətlərini onlar daşıyırlar oradan. Onlar nədən axırlar? Azərbaycan heç vaxt qalib gələ bilməz. Çünki niyə? Orada o beton səhvləri quran İran tərəfi olub. İran tərəfi ermənilərə kömək edib, Rusiya tərəfindən beton səhvləri qurublar orada. Və onlar hesab edirlər ki, biz heç vaxt buna nail ola bilməyəcək, o beton səhvləri aşa bilməyəcək. Amma bu günləri Azərbaycan şanlı ordusu o qəhrəmanlıq sücəyət göstərərək biz o proseslərdən keçdik və qalib gəlmişik. İran tərəfində narahat edən məsələ, təbii ki, bu da başqa iqtisadi maraqlar da var, digər global siyasi maraqlar da var, təbii ki, bunlar hamısı başa düşür. Amma biz buradan başlayırıq ki, İran müsəlman ölkəsi isə biz nə üçün özünü müsəlman ölkəsi kimi aparmasın. Deməli, siz burada riyakarlıq, siyasi, dini riyakarlığa yol verirsiniz. Və özünü qonşu kimi aparmalıdır, normal qonşu kimi aparmalıdır. Bir çox halarda deyirsiniz, bizim Azərbaycanın, Azərbaycan insanlarının humanistliyinlə, yəni xoş rəftara daha çox üstünlük verməsindən belə istifadə edirlər. Qulam Hüseyin müəllim, siyasi partiyalarda bir gəmi kapitanı cəsus çıxırsa, başqa kapitanlar cəsus çıxa bilərmi? Ümumiyyətlə, belə gözəkdiniz, indi sizə o biraz o sual olmasın, siz haradan biləcəksiniz. Amma nələr müşahidə edirsiniz? Siyasi düşərgədə belə bir məqamlar varmı?
kifayət qədər təcrübəli insansız bu sahədə. Məqamları dəqiqləşdirək, konkret hansı məqamları? Yəni, cəsus şəbəkə, İrana işləyən hansısa təşkilatlar. Çünki bir kapitan cəsus çıxdı. Aydındır. Mən deməzdim ki, bütövlükdə hansısa konkret siyasi partiya İrana cəsusluq edilir. Çünki çox deyilir bu barədə, buyurun. Amma ola bilsin ki, siyasi partiyaların üzvləri arasında da, İrana ayrı-ayrı siyasi partiyaların üzvləri arasında da, bəli, İrana meyli olan, İranın o cəsus şəbəkəsində düşən adamların, düşə biləcək adamların olmasını istisna eləmirəm. Yəni, mümkündür. Çünki İran daimi çalışıb ki, düzdür. Siyasi müstəviyə o çox meyil eləmir bu vaxta qədər. Aha. İran daha çox dini müstəviyə meyil eləyib, dini inanclı adamlar vasitəsilə belə də ki, fəaliyyət göstərməyə çalışıb. İndi mən uzun müddət Azərbaycan siyasətində olmuşam, indi hər halda hiss eləməmişəm ki, İran bütövlükdə siyasi cəmiyyəyə bir belə deyək ki, tur atsın, sözüncə həqiqətən. Bəli, bir sıra siyasi partiyaların İrana səfəri çox deyilir nəsə. Yox, olmayıb belə deyək. İndi ayrı-ayrı fərdlərin ola bilər, amma ayrı-ayrı fərdlər səviyyəsində mən mümkün hesab edirəm. İndi bu sadəcə olaraq Ramil bəy düz dedi ki, Azərbaycan xoş niyyəti naminə bir çox məsələləri daim işıqlandırmayıb, açıqlandırmayıb. Amma məsələn, dini nöqteyi nəzərindən Azərbaycana hücum olanda İran belə deyək ki, dini inanclı şəxsləri Azərbaycan dövlətinə qarşı qaldırmaq istəyəndə müəyyən belə deyək ki, hərəkətlər olub vaxtı ilə. Çünki din pərdəsi altında müdaxilə eləmək daha asandır. Amma siyasi pərdə altında mən yenə də deyirəm ki, siyasi partiyaların böyük əksəriyyətinin bir mənalı olaraq İrana münasibəti o qədər də xoş olmayıb. Partiya kimi xoş olmayıb. Yenə deyirəm, ayrı-ayrı partiyaların İrana münasibəti. Bəli, o qədər də xoş olmayıb. Çünki ən azı heç olmasa siyasi partiyalar Azərbaycanda İranın belə deyək ki, o cəsus şəbəkələrini görüblər. Amma ayrı-ayrı hallarda o cəsus şəbəkələrinin din pərdəsi altında müdafiəsi olub. Siyasi partiyaların bəzilər tərəfindən müdafiəsi olub. Bu baxımdan mən hesab eləmirəm ki, o da həmin partiyaları o kateqoriyaya aid eləmək mümkündür. Sadəcə olaraq Azərbaycan hakimiyyətinə qarşı belə deyək ki, çıxış eləmək naminə bir çox hallarda həmin inancılı adamları ki, cəlb edəyiblər. Onlar sonra həbs olunanda müəyyən belə deyək ki, müdafiə qazanıblar siyasi cəmiyyələrdə. Məsələn, Talih Bağırzadə həmiyə aydındır da, indi nəyə görə həbs olunur. Çox müdafiə olunur. Amma onun çox, bəli, siyasi cəmiyyədə çox müdafiə olunur. Sadəcə o siyasi fəaliyyətinə görə yox, cəsusluq fəaliyyətinə görə yox. Həmin o inancı, inancılı adamları sıxışdırmaq nöqteyi nəzərindən. Bəli, o xeyli müdafiə olunur. Bu da sadəcə Azərbaycan hakimiyyətinin nə isə Azərbaycanda belə bir müxalifətçilik belə deyək ki, iddiası geniş yayılıb ki, hakimiyyət nə eləsə onun əleyhinə çıxmaq lazımdır. Belə bir ideya Azərbaycanda geniş yayılıb ki, yəni müxalifət, əsl müxalifət odur ki, hakimiyyət nə eləsə onun əleyhinə çıxar. Düz elədi, səhv elədi, yanlış oldu, belə deyək ki, düzgün oldu, bunun əhəmiyyət kəsb eləmir. Sadəcə hakimiyyət dedi ki, məsələn, tutaq ki, bu yaxınlarda indi prezidentin belə deyək ki, bir çıxışı oldu cənubda, ümumiyyətlə bütövlükdə başqa yerlərdə yaşayan Azərbaycanlılarla bağlı. Bu Əbülfəz İlçi Bəydən sonra dünya belə deyək, dövlət səviyyəsində səslənən ilk dəfə belə bir fikirlərdir. Baxdığınız dəfə Əbülfəz İlçi Bəy vaxtında dünyada səslənib Azərbaycanlıların müdafiəsi ilə bağlı idi. Düzdür, sonra dünya Azərbaycanlılarının müdafiəsi haqqında qanunlar qəbul olunub, müəyyən hüquqi aktlar qəbul olunub öz yerində, amma bütövlükdə dövlət başçısı səviyyəsində başqa ərazilərdə yaşayan Azərbaycanlıların statusu ilə bağlı məsələ təkrar edirəm, Əbülfəz İlçi Bəydən sonra ilk dəfədir məsələn gündəmə gəlir. Əslində, məsələn, bu xoş bir məsələdir də. Amma görürsünüz, onun da bəzən əleyinə çıxdılar bizim bəli siyasilərimiz ki, populist sıxışlar eləyir, nə bilim, nə eləyir, belə eləməlidir, belə eləməlidir və s. Olur belə şeylər, Azərbaycan siyasətində belə bir şeylərdən. Ona görə mən deyərdim ki, siyasi cəmiyyədə mən hər halda Azərbaycanın, İranın belə deyək ki, təsirinin güclü olduğunu hiss eləmirəm. Aha. Siyasi cəmiyyətdə mən hiss eləmirəm, amma ayrı-ayrı siyasi partiya üzvlərinin o dini inanclı adamlar kimi İranın təsiri altına düşməsini də istisna eləmirəm. Bəli, Ramil bəy, siz nə düşünürsünüz? Bu 5-ci kolon düzdür, biz İranın üzərində dayandıq, amma digər kolonların da olduğu deyilir. Daha böyük kolonlar da var. Mən istəyərim elə müxalif cəmiyyədə, siyasi cəmiyyədə bu vəziyyətə bir diqqət çəkəsiz, siz də Yeni Yol Partiyası sədri olaraq. Təşəkkür edirəm, bu hansı da çox doğru dedi ki, bu yeniləri hakimiyyət nə addım atırsa, onu biz bilirsiniz, o bir ənənə yaranıb bizdə, bir siyasi ənənə yaranıb ki, bizdə hakimiyyətin istənilən addımına biz yox, mənfi rəsbət bildirməliyik. Yəni, əslində çox yanlışdır bu, onu aradan qaldırmaq lazımdır. Bu barədə biz danışmışıq bir dəfə, bu düşüncəni uzaqlaşdırmaq lazımdır. Bu düşüncə insanı
siyasi səhnədən sıxışdırıb çıxarılmasına gətirib çıxarır, inkişafın qarşısını alır, uğurun nəticənin qazanmasının qarşısını alır. Ama bunu çıxartmaq lazımdır bu siyasi təfəkkürdən. Bilirsiniz, burada bugünləri bu casus şəbəkəsi ilə bağlı siz dediniz məsələlərdə İran, təbii ki, bizim müəyyən bölgələrimiz var. Bu bölgələrdə İran təsir dairələri həmişə istəyirlər ki, orada saxlasınlar. Yenə də deyirik, biz bu məsələlərə göz yummuşuq. Daha çox cənub tərəf, cənub bölgələrimiz deyirik. Cənub tərəfi bilirsiniz necə? Elədir mi? Yoxsa mən... Deməli, birisi dünyada ən narkotik ticarətini məşğul olan ölkələrdən biri də İrandır bunların. Orada qalmışsın, Bəhruz tayfaları var orada. Bəhruz, belə bir tayfalar var. Müxtəlif türk tayfaları var. Türk tayfaları da bəli. Yox, bu tayfaların vasitəsilə biz məlumatlara görə daha çox istifadə olunan narkotik ticarəti onlardan. Deməli, bu o tərəf Əfqanistandan, bu ölkələrdən deməli gəlir istifadə olunur və bu həmin narkotikanı Azərbaycanın bax cənub zonasına və başqa təsir dairələri olan ölkələrə üzüstürən rayonlara İran tərəfindən o qədər narkotik vasitələri deməli gətirib çıxardı ki, baxın o bölgələri, Qulamsin bəy də o bölgələrində, o bölgələri demək olar ki, sıradan çıxartmaq üçün İran qarşısında sanki məqsəd qoymuşdu ki, insanları zəhərləsin, hamısını sıradan çıxacaq. Bu müsəlmançılıqdır. Bu necə müsəlmançılıqdır? Düzdür, bugünlər deyə bilərlər ki, istifadə eləməsinlər. Amma bu, sizin məqsədli şəkildə apardığımız bir siyasi bir siyasətdir bu ki, siz bu həmin Azərbaycan tərəfini bu cür məhfələmə qarşısına qoymuşsunuz. Bugünləri bizim dövlət orqanlarımızın məsələyə müdaxilələri, düzdür, zaman-zaman müdaxilələr olub, müəyyən tədbirlər həyətə keçirilib. Amma bugünləri real olaraq bu məsələləri bu cür münasibət bilmək təbii ki, lazım idi, bu çoxdan lazım idi. Və bu həmin təxribatçılar da, casuslar da həmişə olub. Həmişə o zamanda olub, bu tək bu İranla bağlı deyil, bu digər fərad millərdə tutulub bu yaxınlarda. İran casusu, rəsmi xəbərlərdə İran yox, Rusiyaya casusluq etməyinə şübhəli olaraq saxlanılıb. Bu casuslar həmişə olub təbii ki, olacaq, bundan sonra da ola bilər ki, olsun. Kimisə indi xarakteri zəifdir, kimisə vətən anlayışı yoxdur, kimisə və yaxud da ki, nəyəsə ehtiyacı var, ehtiyaca görə kimisə, məsələn, o iradəsinin əleyhinə olaraq məcbur edilir nəyəsə hansısa bir yollarına. Təbii ki, bunlar olacaqdır. Amma burada söhbət nədən gedir? Bugünləri, deməli, həmkarımın dediyi kimi, Azərbaycanın türklərinin məsələsinin qaldırılması rəhməti SP-dən sonra o vaxtı SP sadəcə olaraq bir ideya kimi bunu həyata atdı, ortalığa qoydu. Amma bugünlər isə bu siyasi, bugünlər şərait, reallıqlar imkan verir ki, bu məsələni daha böyük səviyyədə, daha ali siyasi rəhbərliklərlə bu məsələ müzakirə olunur və olunur da. Bütün demək olar ki, bu harda çıxış edirsə, hansı görüşlərdə olursa bu məsələni müzakirə olunur və bu günləri təbii ki, bunu həyata keçirməyin vaxtı yetişir və biz bunu həyata keçirməyin, bunun arxasında durmalıyıq ki, sona qədər orada olan Azərbaycanda, cənubi Azərbaycanlılara, bizim həmvətənlərə biz yardımcı olmalıyıq, dəstək olmalıyıq ki, onlar da hüquqlarını orada bərpa, elementar dil yoxdur, orada deməli elementar bir adi ana dilində onlara bir haqq verilir, məktəblər bəli. Yoxdur və ona da biz bunları bərpa etmək üçün artıq bu işə başlamışıq və bu sonlandırmalıyıq bunu. Çünki o hüquqları bu cilalar üçün almalıyıq. Onların da haqqıdır ki, bütün dünyada beynəlxalq insan hüquqlarına İranın da haqqıdır ki, ona borcudur ki, deməli ona riayət eləsinlər, o insanlar da öz hüquqlarını, haqlarına qovuşsunlar. Bugünləri, baxın, bəzi söhbətlər gedir ki, filan KTMT ilə bağlı deyirlər ki, onlar Qarabağ məsələsini müzakirə edirlər və onun günahını kimin üstündə atırlar? Hakimiyyətin üstündə. Amma siz bu cür ictimai çaşdırmaq, yalancı informasiyalarla ictimai rəyi formalaşdırmaq bizim özümüzün ziyanlarına. Baxın, bu siyasi partiların bu cür davranışları əslində qalanda cəmiyyətin onlar təbii ki, cəmiyyətdə təhsil etmək mexanizminə malikdirlər də, düzdür, onlar da müəyyən insanlar inanır. Və onları bu cürləri formalaşdırmağa, bu cür özlərinə istəyir, şəxsi ambisiyaları nəzərə alaraq cəmiyyətdə o təhsil imkanlarına, onların bu cür davranışlarla, hərəkətlərlə bunların təhsil etmək imkanı yanlışdır. Bunu biz aradan qaldırmalıyıq və bunu ümumiyyətlə bizim üçün millətimiz indiki dövrdə, bu əsrdə, indiki siyasi düzəndə bu bizim millətimizin inkişafının qarşısına alır. O cümlədən bu təbii ki, millətin inkişafının qarşısına alır, dövlətinin də inkişafına zərərlidir. Aha. Qulamsin mənim deyir ki, siyasi partiyalara İrandan hər hansı bir belə təsir yoxdur. Siz necə düşünürsünüz? Təxminən düz dedim də Qulamsin mənim. Biz müxtəlif sahələrdə onların təsir imkanları var. Bəlkə də mən deməzdim ki, tamamilə yoxdur. Məhz siyasi partiyalar bəli. Amma siyasi partiyalardan bağlı müəyyən təsir imkanları onların olub zaman-zaman dövlət orqanları məsələlərlə bağlı açıqlamalar da veriblər. Amma
yine deyirəm, bu müəyyən münasibətlərin tənzimlənməsi üçün o məsələlər açıq, aşkar bilirsiniz. Casus da tutulanda bizdə onlar üzr istəyirəm, samolyotə mindirilirdi, hava xəttinə yola salınırdı, o ictimaiyyətə açıqlanmırdı. İndiyə qədər belə olur. Rusiyanın da, İranın da, digər ölkələrin də. Amma bugünləri artıq bu məsələləri görürsünüzmü, biz dərhal operativ olaraq həyata keçirildilər və bu əməliyyat ictimaiyyətə açıqlanır ki, İran tərəfi bunu bu formada, bundan qabada olub axı. Amma niyə olmayıb o? O siyasi partilərlə bağlı niyə olmayıb? Çünki yenə də münasibətlərin qorunub saxlanması üçün biz tərəfdən məsələlərə qabardılmayıb. Amma çox təəssüf olsun ki, İran tərəfi bunu başa düşmədi, anlamadı. Bəli. Qulam Hüseyin müəllim, bu cəsus və xaricdə oturub Azərbaycan əleyhinə çıxış, radikal çıxışlar eləyən edərək müxalifətəm demək. Bunları bir-birinə necə əlaqələndirmək yaxud da ayırmaq olar? Yəni bunların təsir gücü nə dərəcədə bir-birinə yaxındır? Əks münasibətlər baxımından. Cəsus deyəndə. Yəni biz, buyurun. Cəsus deyəndə adətən gizli şəkildə fəaliyyət göstərir. Bəli, dövlətin daxili milli maraqları ilə bağlı məsələləri, məlumatları toplayıb başqa bir dövlətin kəşfiyyatını ötürməkdir. Başqa bir dövlətin orqanlarını ötürmək olan şəxslər başa düşülür. Məsələn, tutaq ki, siyasi xarakterli olsun, hərbi xarakterli olsun məlumatlar daha çox. Və yaxud da dövlət, belə deyək ki, bütövlükdə dövlət hökumət rəhbərlərinin fəaliyyəti ilə bağlı olan məlumatlar olsun, gizli yəni məxtu şəkildə toplayıb, ötürən şəxslər cəsus adlanırlar. Bunlar indi konkret adamlardır, belə deyək ki, bu səhər. İndi xaricdə oturub Azərbaycanı söyən, belə deyək ki, onları məcazi mənada cəsus adlandırmaq olar. Sözünün hüquqi mənada yox, məcazi mənada cəsus adlandırmaq olar. Çünki o mənada ki, onlar orada oturub hər hansı bir məlumatı birdən toplamaq imkanına malik deyil. Toplayıb ötürmək imkanına malik deyirlər. Əksinə, başqa ölkələr, başqa kəşfiyyatı, müəyyən məlumatları toplayıb onlara verir. Onlar onu biraz köpür şəkildə söyüşlə, hədə qorxu ilə, nə bilim, təhqirlə yaymağa çalışırlar. Bəli. Yəni, bu mənada mən hesab edirəm ki, onları bir-birindən ayırmaq tamamilə mümkün olan bir məsələdir. Məsələn, siz dediniz də qeyd olunur ki, bu yaxınlarda xeyli cəsus şəbəkəsi aşkara çıxarıldı. Bəli. Onlar üzdə Azərbaycana qarşı çıxış eləmirdilər ki, Azərbaycan dövlətinə qarşı çıxış eləmirdilər, təhqir eləmirdilər. Hətta eləsi də bəlkə də olub ki, Azərbaycan dövlətinin daim müdafiə elədiyini bildirib, amma əl altından müəyyən məlumatları toplayıb, İran kəşfiyyatına ötürüb, ona görə aşkara çıxarılıb, həbs olunub, indi artıq hüquqi mənada cəsusdur fəaliyyət göstərir və fəaliyyəti dayandırıldı, indi məsuliyyətə cəlb olunacaq. Bəli. Amma Azərbaycana qarşı çıxış eləyən o qüvvələr də, mən deyə olsun, çox onlara da xəyanətkar deyilər. Var ki, vaxtaşırı belə deyək ki, onlar ya Azərbaycan hakimiyyətinə müəyyən hissəsi nifrətlə bağlı, belə deyək, nifrətdir, müəyyən hissəsi pulla bağlıdır. Yəni, təkcə nifrət deyək, belə deyək, pulla bağlı olan bir hissədir. Bu və ya hər hansı bir formada gediblər ora, yaxud onları aparıblar, pulunu maliyyələşdirirlər ki, birincini dövləti nüfuzdan salır, dövlət başçılarını nüfuzdan salır. Dövlət başçısının ailəsinin nüfuzdan salı. Yəni, təxminən o siyasət artıq bu qərb ölkələrinin kəşfiyyatının siyasətidir. Bəli, bu da dövlətin nüfuzdan salmağın özü də bu qərb ölkələrinin kəşfiyyatının belə deyək ki, vaxtı ilə o 40-cı, 50-ci illərdən formalaşmış bir siyasətdir. Bu siyasəti təxminən bunların vasitəsindən həyata keçirlər. Yəni, bu, amma yenə də deyirəm ki, bunlar konkret bir məlumatı kəşfiyyata verilmirlər. Həmin o kəşfiyyatın məlumatlarını biraz da şişirdirlər, bəzən haqqı, haqq məlumatlarını, düzgün olmayan məlumatlarını. Bəzən düzgün olan məlumatlar da olur, müəyyən və Azərbaycanda çatışılmazlıq, nə qədər istəsən çatışılmazlıq var, nə qədər istəsən problem var, korrupsiya və digər hallar nə qədər istəsən var da, indi onlardan su istifadə eləyib, məsələn, tutaq ki, dövləti bir tövlükdə nüfuzdan salmaq, mənə elə gəlir ki, bir daha təkrar edirəm ki, hüquqi mənə də cəsusluqdur, amma keçmişdə bir sovet dövründə antisovet təbliğatı və təşviqatı anlayışı var idi, indi o yoxdur, yəni Azərbaycan dövlətə qarşı qiyam yoxdursa, açıq belə deyək ki, hərbi çağırış yoxdursa, zorakılıq yoxdursa, bu cinayət məsuliyyətinə səbəb olmuş. Bəli, bir çox müxalif partiyalarının yəni bu formada çıxış etməsi, Ramil bəy, elə Qulam Hüseyin müəllim də dedi, xaricdə çıxış eləyirlər, müqayisəsini də verdi. Siz bunu necə dəyərləndiniz? İndiki vəziyyət nədir? İndi vəziyyət nədir? Elə həmin o radikal çıxışlar eləyən Azərbaycan dövlətinə qarşı belə deyək də, əks mövqe sərgiləyən partiyalar varmı? Görünürmü? Bir neçə partiyanın, Qulam Hüseyin müəllim də o məsələyə toxunar, artıq hansısa xarici səfirlərlə görüşləri də önə çəkilir. Bir-iki gün əvvəl aksiya keçirmək istəkləri də artıq önə çəkilir, yəni bu müzakirə olunur. Bunlar nəyə yönəlikdir? Bunlar müxalifətə təsirdir, təsir etmək, özünü müxalifət kimi təqdim etmək, yaxud da ki, elə iqtidara, hökumətə qarşıdır, ya da bu da bir cəsus şəbəkəsidir, nədir, bilmirəm. Buyurun, fikirlərinizi bildirin. Fərqli məsələlərdir, bunlar necə? Baxın,
siyasi partiler, indi Azərbaycanda anti-milli siyasi partiler var, bu bəllidir. Deməli, bunların məqsədi şəxsə qarşı olan düşmənçilik hissini çevirilir dövlətə qarşı olan düşmənçilik hissini. Təbii ki, bu partilerde var, bu müəyyən partiler var. Ama bilirsiniz, o çıxışlar var, piketler, deyirsiniz, mitinglər, deyirsiniz, təbii ki, o partiyanın azadlıq üzr istəyən bu partiyanın haqqıdır. Təbii ki, onlar səbər tutuplaşma azadlığı haqqında qanun var, konstitusiyamızda təsbit olunur və ona görə də istənilən partiya bu məsələni nəhayətə keçirə bilər. Amma burada məsələ nədən ibarət? Bu məsələ ondan ibarətdir ki, hansı dövrdə, hansı zamanda bu addımları atmaq lazımdırsa və o əgər dövlətin ziyanınadırsa, dövlətin əleyhinədirsə, ölkəyə qarşı xəyanətdir. Və buna yol vermək olmaz. Burada da yenə deyirəm, bu şəxsə qarşı olan düşmənçilik dövlətə qarşı düşmənçiliyə çevirməkdir. Bu yanlışdır. Bu şəxsə qarşı olan düşmənçilik varsa, şəxsiylə siz onu həyata keçirə bilərsiniz. Dövlətə qarşı düşmənçilik eləmək olmaz. Çox təəssüf olsun ki, bugün bizdə belə partiyalar var və bunlar xarici təsirlərin altında da fəaliyyət göstərirlər və bunlar xaricdə də təsir, xaricdə də fəaliyyət göstərirlər. Çox təəssüf olsun ki, bugün bizdə var. Qulam Hüseyin Əlim, fikirləriniz yoxsa yekunlaşdıraq. Mən sizə təşəkkür edirəm, xoş gəldiniz, sağ olun. Təşəkkür edirəm, sağ olun.